26 fevral Xocalı soyqırımının 29-cu il dönümü günü Xəzər rayonu Xocalı prospekti Ana Fəryad avedası qarşısında keçiriləcək anım tədbiri ilə əlaqədar həmin istiqamətdə nəqliyyat vasitələrinin hərəkətinə tətbiq edilən məhdudiyyət səbəbindən bir sıra müntəzəm marşrut xətləri üzrə avtobusların hərəkəti də müvəqqəti olaraq dəyişdiriləcək. Bu barədə Reyala Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mays Ağayev məlumat verib. Dəyişiklik ümumi lükdə 7 müntəzəm marşrut xəttini. Bunlar 4, 21, 30, 32, 46, 49 və 175 nömrəli müntəzəm marşrut xətləridir ki, dəyişiklik də məhz bu 7 marşrut xəttini əhatə edir. Qeyd olunan müntəzəm xəttlər üzrə avtobusların hərəkəti digər nəqliyyat fasilənin yönləndirildiyi alternativ küçə və prospektlərdən keçməklə təşkil ediləcək. Dəyişiklik 26 fevral səhər saat 8-dən məhdudiyyət tam aradan qaldırılana dəyək davam edəcək.